Nəfəsdən şok görüntü var. Zamat gedir, nə bilim, bağda, aranda, dağda, çay qırağında. Bu hanım gör, harada şəkil çəkdirir. Bir görüntünü verək. Verək. Bu nə ağılına, nə düşüncəyinə sən onu orada şəkil çəkdirmişsən? Bu nədir? A, yox, B. belə deyim də, Zahar, mən həmin xoşladığın vaxtları... Xoşladığın o da, o meyvə. Həmin vaxtları Moskvadaydım. Ananas. Ananas bütün meyvələri sevirəm. Amma mən bildiyimə görə ananas daha xeyirlidir. Ha, ona görə... Amma orada yəni şəkildə səbətdə... görsənməsi üçün ananas lazım. Yumuşaq divanda otura bilməzdin rəhmətliyin qızı. Daşın üstü oturaydın. Mağazada yumuşaq divan olmur axı. Nə gəzirdin mağazada? Alışverişə getmişdim. Hə, dedin mənim səbətin içinə qoyun. Orada öz ölkəmizdə deyil də. Hə, Moskvadaydım. Karantin vaxtı təzə düşdü, mən qaldım orada. Nəsə, orada nəsə eləmək maraq axtarırdım ki, darıxıram da, nəsə eləməliyəm. Rəfiqəmlə bərabər getdik mağazaya. Maraqlıdır bu? Mənim üçün maraqlıdır və biraz səsküyə səbəb oldu, amma yenə də mən həmin günü çox əylənmişdim.